gəlim orada yığınla bura ki, Qarabağ qaziləri sındırmaq üçün. Siz sözü hücum eləyənlər olur ələrində? Hamısı, bax, bax, kərdə, bax, durub qaçırlar, bax, durub qaçırlar, bax, hamısı qaraclasın, bax, bunlar hamısı, bax, bura gəlin, bura gəlin, bax, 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 hamısı, bax, neftirikçilər, bax, hamısı qaraclasın, paltarda gəlirlər, hamısı bura yığılıbdır ki, hücuma keçələr, hamısı, araşdısında bu qrajdan paltarın hamısı orada. Bax sizdən bir şey soruşum. Hamısı durdular. Həmən yerdə. Videodan da göründüyü kimi bir neçə evlər var. Yaxşı, nəyə görə o evlər sökülmür ancaq sizin bu tikizi? Elə onu deyən lazımdır ki, Qarabağ qazisi həmən evlərin arasında ev tikir. O evlərə dəyən yox, o villalara dəyən yox. Bir dənə qazi ev tikdiyinə görə, bax bunun hamısı qrajdan paltarda tökülüb gəlib. Bax, hamısı getdi, bax görürsünüz, bax içəridən çıxırlar. Bax çəkin, bax. Saysız, hesabsız. Qazilərin üstə görün, nə qədər insan gəlir. Bax fikir verirsiniz. Bak fikir verirsiniz, bunu bak, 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 hamısı neftirikçilərdir, qrajdan, spaltardan, özlərinin forması. Siz sizə hücum edirlər? Bəli, bəli, səhər-səhər çox ağır söhüş təhkirlərlə bizə qatilər ki, görün sizin başınıza nə oyunlar açıcıb, pis-pis söhüşlər. Bak, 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 hamısı oraya yığılıbdır. Ya özümüzü öldürək, ya da bunların... Ha, yola bakın, yola bakın. Nə baş verir burada? Nə baş verir burada? Qarabağ qaziləri sındırırlar. Bütün hamısı yığılıb buna bax. Gör millətin başına nə ulaşırlar. Üstünü çəkirlər. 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 Siktir. Siktir. Bırax. Çıxırız. Bırax. Çıxırız. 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 Çıxırız